Rafizin ən böyük arzusu işğalda olan torpaqların azad edilməsində iştirak etmək idi. Elə bu arzuyla da hərbiyə yollanaraq ordumuzun sıralarına qatıldı. Rafiz işğalda olan torpaqların azadlığı uğrunda mübarizədə iştirak etməyi çox istəyirdi. Elə bu arzuyla da 2019-cu ildə hərbi xidmətə yollanıb. 27 sentyabrdan xüsusi təyinatlı əskərlərin sırasında döyüşlərə qatılaraq torpaqların azadlığı uğrunda mübarizəyə qoşulub. 28 oktyabrda Şuşa uğrunda döyüşlərdə şəhid olub. Oğlum Hüseynov Rafizlə fəxr eləyirəm ki, mənim belə bir oğlum var idi. O qürurlu oğlan idi, qoçaq oğlan idi. Onun arzuları var idi, onu mən arzularımla yaşayırdım ki, oğlum salamat gəlsin, o da belə alındı. Vətən üçün böyüdük, vətən uğrunda da getdi, torpaqlarımız azad oldu. Müharibə başladı, çağırdılar, getdi, o bir oğlum da orada idi. İxtiyar Hüseynov, ikisi də bir yerdə Murovdan belə döyüşə-döyüşə gəldilər. Axır məqam Şuşada şəhid oldu. O birisi də yaralanmışdı qılçasından. O da sağ salamat düşür Allah'a. Hərbi xidmətindədir. Heç nə, qismət beləymiş, vətən sağ olsun. Mən fəxr edirəm ki, mənim vəzifəm hərbidən şahiddir. Şahidlik uca zirvədir. Düzdür, heç kəsə, hər kəs yəni, o anı yaşanmasında, heç bir anaya, ataya onu arz edəmirəm. Amma uca zirvədir həqiqətən də. Mən yenə fəxr edirəm ki, qardaşım şahiddir. Onun adından fəxr edirəm, o Azərbaycanın şahididir, tək bizim deyil. Azərbaycan xalqı onunla fəxr edir. Bütün şahid anaların qarşısında baş əyirəm, şahid atalarının qarşısında baş əyirəm. Bugün şəhid tək bu ailə üçün yox, bütün hamımız üçün, övladımız hamımız üçün, bütün Azəri xalqı üçün əzizdir. Şəhidimizin bir müəllimi kimi bugün fəxr edirəm. Fəxr edirəm ki, bizim elə bir şagirdlərimiz olub, vətən uğrunda istədikləri nailiyyəti əldə elədik. Torpaqları azad edən, xalqına firavan ölkə qoyaraq ölümsüzlüyə üst tutan şəhidimiz ölümündən sonra vətən uğrunda cəsur döyüşçü medalları ilə təltif olunub. Ruhun şad, yerin cənnət olsun.